Cəmaat namazı haqqında bir iki məsələ. Deməli, Sistanə ağa 775-ci məsələdə bunu müqəddimə olaraq oxuyuram, sonra başqa bir məsələmiz var. Buyurur, əqallu ədəd tənəqidu bihil cəmaətu fi qeyril əydin isnan. Ən az cəmaat namazının təşkil tapması üçün iki nəfər kifayət edir. Bayram namazlarından səvayı. Və ləv kənəl məmun əhəduhum əl-imam və ləv kənəl məmun imra və sabiyyən. Bir-biri imamdır, ikincisi ya uşaq, ya da qadın, fərq eləməz. Ər arvad, məsələn, ər durur qabaqda, xanımı da ona iqtida edir və yaxud oğlu və yaxud qızı ona iqtida edir. Bayram namazlarından və yaxud cümə namazından səvayı namazlarda iki nəfər say kifayət edir. Yəni, iki nəfərlə də cəmaat namazı qılmaq mümkündür. Amma bu üç namazda cümədir və iki bayram namazıdır, ən azı 5 nəfər adam lazımdır. Deməli, la yetimus sala illa bi xəmsə, 5 nəfər lazımdır, özdə kişi. Yəni, cümə namazıdır, bayram namazlarıdır, 4-ü kişi olsun, biri qadın olsun, bu cümə namazı sayılmayacaq və yaxud bayram namazı sayılmayacaq. Vacibdir ki, 5 nəfər kişi olsun, 5-dən də artıq qadın olursa olsun. Yəni, qadınların qoşulması qadağandır, bu ünvanda deyil. Yəni, say 5 kişi şərti var bu 3 namazda. Amma yerdə qalan gündəlik namazları bir kişi, bir qadın neynə bilər, qıla bilər. İndi gəlirik bir neçə vacib məsələyə. Məsələn, namaz qılırım meçiddə. Mən təkbirətül ehramı deməmişəm. Məndən qabaq, məsələn, Əhməd Məmməd təkbirətül ehram deyir. Və cəmaat namazına da qoşulub, rahat namazını da qılır. Həmən bu Əhmədlə Məmmədin namazı batıl. Yəni, imam cəmaatdan harda olur olsun, Məşəddə, İraqda, harda olur olsun, Türkiyədə, İmam cəmaatdan qabaq təkbirətül ihram dedinsə, sən öz namazı qıla bilərsən. Təkbirətül ihram odur, öz namazı qıl. Buna deyilir infirad. Tək namazı qıla bilərsən. Heç kim səni məcbur eləmir ki, sırada dayan Türkiyədə, Məkkədə, Mədinədə namaz. Sırada dayanıb öz namazımı qılırım. Qul. Yəni, məsələ bilməlisən ki, təkbirətül ihram səni ya birləşdirir, ya ayırır. Əgər imamdan qabaq dedinsə, sən öz namazı qılırsan. Daha belə təsəvvür eləmədirən ki, qoşulmuşam cəmaat namazına, imam cəmaat qiraəti mənim əvəzimdən oxuyacaq. Sən də qiraət oxumursan. Həmən bu adamın namazı oldu nə? Batil. Amma cəmaat namazında vacib şərtlərdən də biri əl-mutabəədir. Mütabiə nədir? İmamı izləmək. Məsələn, Kərbalada namaz qılırsa, imam cəmaat dayanıb qabaqda, təbii ki, qeyd elədi, harada olursa o, təkbirətül ihramı imam cəmaatdan qabaq desin, ya öz namazı qıl, ya da təzədən təkbirətül ihram de, imamdan sonra. Əgər imamdan qabaq dedinsə, öz namazı qılmalsın. Əgər öz namazı qılmadınsa, cəmaat namazı kimi əyilib durdunsan, o namaz təzələnmək. İndi Kərbəladasan, imam cəmaatdan sonra təkbirətül ihramı dedin. İmam cəmaatın vəzifəsi odur ki, sənin boynundan qiraət yükün götürür. O oxuyur, sən oxumursan. Amma səcdənin zikridir, rükunun zikridir, təşəhhüddir, salamdır, unutdu, filandı. Bunlar hamısı kimin boynundadır? Hərə öz boynundadır. İmam cəmaat özü üçün və məmun da özü üçün. Amma bir şey yenə qalır ki, imam cəmaatı ötmək
olmaz, haramdır. Vacibdir ki, imam cemaatla şəxs nə etməlidir? Mütabiə. İndi ola bilsin, biri desin ki, haramdır, hardan çıxdı, harda yazılıb? Burada yazılıb. Yazılır ki, yəcibu ələl məmum mutabiətil imam fil əfəal fələ yəcuzu təqəddüm əleyhi fiha. Vacibdir iqtida eləyən şəxsə imamı hərəkətlərdə izləsin və icazə verilmir ona imamdan qabağa keçsin. Təqəddüm, qabağa keçmək, önə keçmək. Haram yazılmıyıb ki, bəli, haram yazılmıyıb. Amma Seyyid Əli Xameneyi ağa istiftaatında cavab verir, sual verirlər ağaya. La yəcuz, müştihid ki, la yəcuz deyir, icazə verilmir. Bunun anlamı nədir? Ağa cavab verir, yəhrum. La yəcuz haram deməkdir. Yəni, müştihid fətvasında la yəcuz dedisə, icazə verilmir, bilin ki, o nədir? Haram. Deməli, cəmaat namazına Kərbəlada qoşulmuşsan, məqsədin nədir? Savab qazanmaq, ya haram qazanmaq. Təbii ki, savab qazanmaq. Amma təbii ki, möminlərimiz o cəhalət izindən bu işi görürlər. Amma bilərəkdən bu məsələyi biləndən sonra, əgər iqtida eləyirsə, bu şəxdlər, altından 200 xət, əgər iqtida eləyirsə, imamdan qabaq səcdəyə getmək, imamdan qabaq rükuya getmək, bu şəxs haram iş görür. Hələ yaxşısı budur, çəkilsin bir küncə, öz namazını qılsın və imam cəmaatdan qabağa keçməklə mən öz namazımı qılırdım kiməsə eşitdirib və yaxud işarə eləmək lüzum yoxdur. Haram nöşüş görürsən ki, keçkinə rahat öz namazını qılcın. İndi imam cəmaatdan bir nəfər qabağa keçir. Onun namazı batıl olur ya o. Bu məsələ ixtilaflıdır. Bir qisim üləma deyib ki, o keçdiyi hissə bir növ batıl sayılır. Keçdiyi hissə batıl sayılır. Bir qisim də deyir ki, yox, batıl sayılmır, sadəcə olaraq günah edir. İndi hansı ağa nə deyir? Onu gərək araşdırıb və yaxud şəxs öz təqlid elədiyi müştəyidə biraz eləyir. Amma onu da bilmək lazımdır ki, imam cəmaatı izləmək vacibatdandır və izləməyi tərk eləmək haramlandır. Amma namazı batil eləyir və yaxud eləmir, o özü nədir? Müzakirə mövzusudur. İndi ola bilsin, bir qisim ulamada batil eləmir, bir qisimdə isə batil 100% eləyir. İndi kim nə deyir, hərə öz təqlidi ilə bu məsələ həll eləsin. Siz tanı ağa nə deyir, onu demirəm, şəxs özü elə bir məsələsin, məndən yox, başqasından soruşsun. Çünki mən desəm, bir təzə bir mövzu çıxacaq ortaya ki, Şeyx Cavid əlinə nağıl kitabı alıb çıxıb minbərə. Yəni, belə danışan insanlar var. Ona görə bəzi suallara da cavab verməyəcəm dəy və bəzi məsələlərə də üstü örtülü yola vermək kimi işlər görmək fikrim var. Çünki mən əziyyət çəkirəm, oxuyuram, gecəmi gündüzümə qatıram, bir nəfər çıxır Əhməd ağa, deyir ki, Şeyx Cavid əlinə nağıl kitabı alıb çıxıb minbərə. Hələ kulli halim, məsələmiz budur. Yəni, biz risalədə olanla gedək. İmam Sistanı ağa buyurur ki, imam cəmaatdan qabağa keçmək haramdır. Olmaz. Amma namaz batildir ya yox, o qalıb şəxsin tərkibindir. Sən qunutdan olma. Qunutu imam cəmaat tez deyir, gecik ki, o səmiyyallah həm də deyir, qalxanda bu gedir rükiyə. Vacib əməllərdən gedir. Yox, rükiyə qalxanda bu gedir rükiyə. Vacib əməllərdədir mutabiə. Amma qeyri-vacibdə mutabiə yoxdur. Məsələn, səcdələrdə, rükuda, qiyamda, məsələn, belə deyək də, şəxs təsbihat-ül ərbəəni yavaş-yavaş, subhanallah, imam cəmat qutardı. Hələ bu, hələ ortaya çatır. Bu şəxs elə eləməlidir ki, qiraət imam cəmata rükuda çatmaq vacibdir axı. O gərək qiraətini bir söyləyir. Səcdəyə gedən imam bu cür rükiyə gedir. Olar mı? Yox.
tabağını girdin, evet, değil mi? Yox, məsələ elədir. Məsələ belədir. Birincisi cümə namazıdır, bayram namazlarıdır. Bizim şiə fikrində Qeybət-ül-Kübrada, yəni imamın qeybəti dönəmində qədim kitablarımızın demək olar ki 99%-ında yazılır ki, müstəhəbdir. Yəni cümə də müstəhəbdir, bayram namazları da müstəhəbdir. Vacib deyil qılmaq. Yəni tərk eləsin, qiyamət günü yaxından yapışıb kimsə sorğu-sual eləməsin. Amma əhli sünnə fikrində imam olmadığına görə onlar görürsən ki, işi də olsa atır işin, cümləyə neyir? Tələsir. Şimdi Quran ayəsi var da, cümə günü işlərinizi tərk edin, Allahın zikrinə tələsin. Əmr var orada, fəs'əv ilə zikrilləhi və dərul beyh. Alqı satqını tərk edin, Allahın zikrinə tələsin. Bəs Quranda ayə ola ki, tələsin. Siz şiyələr niyə tələsmirsiniz? Biz cavabımız belə olur ki, axı o ayənin ardıcan bir ayə də var, onu da oxuyun zəhmət olmasa. O ayədə nə gəlir? Və tərəkkukə qaimən. Səni qiyam halında tərk edib qaçdılar alverə. İdə ra'u ticarətən o ləhvanin faddu iləyhə və tərəkkukə qaimən. Quran ayəsidir. Cəmaatın başını bundan öncəki ayənə aldadanlar var. Ki Allah Quranda deyir ki, fəs'u ilə zikrillə min yevmil cümə'ati, cümə günü Allahın zikrinə tələsin, alqı satqını tərk edin, amma siz şiyələr hələ işləsiniz. Allah deyir, tərk elə, siz işləsiniz. Biri yox, onun ardında oxuyun. Əgər ticarət, əyləncə gördükdə səhabələr səni qiyam əlində tərk edib getdilər. Səni. Cümənin sən şərti var. Yəni, məsumun və yaxud məsumun təyin elədiyi şəxs. Varsa, cümə namazı vacibdir. Yoxdursa, cümə namazı nədir? Müstəhəbdir. Amma indi bəzi füqəhalarımız cümə namazını vacib təxyiri qismindən fətvasını verir. Vacib təxyiri nədir? Asan olmaqsın, orucluğun kəffarəsin misal verəm. Ya qulaca deyirsən, ya 60 gün qəza kəffarə orucu tutursan, ya da ki, 60 miskini yeməklə təmin edirsən. Bu üçünün arasında sən ixtiyar sahibisən. Amma üçündən biri sənin üçün nədir? Sənin üçün vacibdir. İxtiyar seçim qarşısında olan şəxs vaciblər qarşısında elə bir seçim öz ixtiyarına buraxılırsa, həmən o vacibə dinimizdə deyirlər vacib təxiri. İndi cümə günü də Qeybət-ül-Kübra dönəmində məsələn fəqihlərimiz belə deyir də bəziləri ki, cümə ilə zöhrün arasında şəxs nədir? İxtiyar sahibidir. Ya cüməni seçsin, ya zöhrü seçsin. Cüməni seçsə, zöhr vacibliyini itirir. Necə məsələn, qul azad eləməyi seçdin, 60 gün orucla 60 miskini doyurtmaq ləğv olur, öz vacibliyini itirir. Burada da belədir. Əgər birini seçdisə, o birisi vacibliyini neynir? İtirir. Ehtiyat olaraq cüməni neynirlər? Möminlər qılırlar. Qılmasa da heç bir problemi nədir? Yoxdur. Xülasətül kəlam bil məqam buyurun. Siz mənim ətrimi gətirmisiniz, ya yox? Sizi görəndə xoşlanıram. Çox istəyirəm. Şəhzad cuma namazına məşəhədələşək edəm. Onun o bu yaxınlarda bilməm səhv elədim. Gördüm bir dəfə namaz qılır. Soruşdum, nə namaz qılırsam? Həsənin əvəz gec başladı namaz həmişə birisi sonra. Deməli, cuma namazından qabaq, mən də qoşuldum ona, namazlarımı qıldım, qutardım, rahat oldu, bəlim boyun qısım üstünə. Cuma namazından qabaq. Düz elədim, səhv elədim. Zöhrü əsrin qutu qutardım. Adam dedi, bura gələr adam dedi. Azam verdi. Azam verdi, o gec gəlir, nə bilir? Məsələ belədir, ikisindən birini seçdinsə, o qırsı qoynundan düşür.
adam diyor, o da buraya gelen adamdır. Bu cemaat adamı, bu mescide ben durmuş gibi sen oldu da yani demektirim ondan. Ben o sözü devirip sonra bir yana başka cihaz anlattım. Evet, ben özüm, o hiç kime ait, özüm. Ben özümden danıştım. Hibet-ül Kübra döneminde şəxs ihtiyar sahibini ya zöhrü seçsin ya da cüməni. Əgər təqlidində varsa, əgər təqlidində cümə, qurban bayramı, fitr bayramı, müstəhəb fətvası verilibsə, o seçim eləyə bilməz. Hələ zöhrün qılacaq. Şeyh bundan deməli, qılma olmaz deməli. Mən ondan sonra danışaq. Tək tənha. Tək tənha. Mən məsəl üçün özüm üçün oxudum. Cüməni boşum yanda, özüm tək qılıram cüməni. Özüm üçün. Tək cüməyə yox. Yox, indi mən onu bilirəm, yoxdur. Amma kim dua kimi yazılar da, hələdi var. Yox, özümüzdən biz şey inşa edəyəm. Hazırlığın sualı gözəl sualdı, buyur ona cavab verim, namazımıza başlayalım. Bax, dikkat edeyim. İndi hər. Mən məsələn, özüm tək cümə namazı qıla bilərəm, yayır. Elə bir bütün ixtilafsız fətva belədir ki, cümə namazının, bayram namazının, istər qurban olsun, istər oruclu olsun, səhih olması üçün say şərti var. Beş kişi varsa, o cümədir, qurbandır, fitirdir, bunlar səhih sayılacaq. Əgər 4 kişi ilə qılmışsansa, o cümə namazı batil. Niyyət nə qədər saf olsa da, belə deyə də, bidət olduğuna görə, ki, çəriyyət deyir 5 nəfər, biz isə onu qunduq 4 nəfərə, bu niyyət nə qədər saf olsa da namaz batildir. Batilə də savab düşmüş. Allah razı olsun. Allah razı olsun. Amin.